Adi bir siqaret filtri stiklavatdan hazırlanır və o yavaş-yavaş ağciyərlərinizi məhv edir. Qeyd edim ki, stiklavat, yəni şüşə yun, bina və ya evlərin istilik izolyasiyası üçün istifadə olunur. Sizcə nəyə görə küçədə gördüyünüz ayaq altda, orada, burada atılan siqaret filtrləri 15 ilə kimi qala bilir? Bu, sadəcə möhkəm şəkildə kağıza bükülmüş süngər deyil. Bu, stiklavat adı, yəni şüşə yun. Siz nə vaxtsa öz dərinizdə bu materialı hissetmişsiniz? Təsəvvür edin ki, bunlar ağciyərlərin içərisində olan yumşaq toxumaları necə təsir edir? Stiklavatın siqaret filtrində istifadə olunmasının səbəbi isə onun sizin barmaqlarınızın qızdırmaması və siqaretin son damlasına kimi çəkilməsidir. Bu qətl maşını 3 saniyəyə beyin və ürəyə təsir edən nikotin və amoniaklı kiçik bir ağ çubuq dünyanın ən təhlükəli 3 narkotik növü siyahısına daxildir. Şüşə parçaları ağciyər toxumalarını məhv edir, hansı ki bu da ağciyər amfizeminə, xroniki nəfəs problemlərinə gətirib çıxarır. Ağciyərlərin xroniki obstruktiv xəstəliyi və ya tənəffüs yolu xəstəliyi kiçik şüşə parçalarının membranın yırtmasını gətirib çıxarır. 80% hallarda siqaret çəkənlər bu xəstəliyə yələnirlər. Bu xəstəlikdən siqaret çəkənlər arasında ölüm dərəcələri maksimaldır. Stiklavat şüşə yun evi qışda isti, yayda sərin saxlamaq üçün ən çox istifadə edilən şeydir. O, adi gözlə görülə bilməyən milyon şüşə lifindən hazırlanır. Bu kiçik şüşə parçaları ağız, boğaz, ağciyərə daxil olduqda epiteliya toxumasını yırtır. Bu məhv etmə yalnız səthdə baş vermir, daxili orqanlarda da yaralar əmələ gətirir. Sonra siqaretin özündə olan kimyəvi maddələr yaralara daxil olub, xərçəngə gətirib çıxara bilir. Siqaret çəkənlərin ağciyərlərinin rentgen foto şəkillərinə baxarkən, ağciyərə daxil olan və yavaş-yavaş məhv edən şüşə parçalarını müşahidə etmək olar. Ağciyərlərin xroniki obstruktiv xəstəliyindən amoniakın, şüşələrin, digər kimyəvi maddələrin təsirindən sonra ağciyərlər məhz belə görsənir. Videodan nəsə öyrəndiniz, sizə paylaşın ki, dostlarınız da öyrənsin. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.